1988-ci sonundan başlamış, ta 92-nin ortalarından qədər davam eləmiş və dünyanı lərziyə gətirən xalq hərəkatının varlığını inkar eləmək, bu yəni bu da mı elə prezidentin subyektiv baxışı kimi qiymətləndirilməli? Yoxsa burada həm konnektur məsələ var, həm də bir siyasi gedişdir bu sizcə? Məsələ bu subyektiv və nefsan dediyin konnektur addısam dediyin siyasi maraqlardır. Subyektiv deyəndə mən nə nəzərdə tuturam? Yəni bir insan öz maraqlarına uyğun tarixə adcələri boyu rəngi. Əvvəla bu Azərbaycanda xalq hərəkatı, bu rəsmi konstitusiya aktının qəbul edilməsi günündə başlanmış Azərbaycanda xalq hərəkatı başlamışdı 50-ci illərdən, hətta 56-cı ildə işdəvə Müsev İbrahimovla İmam Mustafa və Azərbaycan dilini dövlət dili elan etmişdilər. Ən böyük bizim müstəqilliyə doğru atdığımız addım o vaxt başlayıbdı. Dilimiz SSSR-də cəmi bir Rusiyada bütün SSR-də rus dili dövlət dili idi. Bir Azərbaycan da yalnız Azərbaycan dili Azərbaycanın dövlət dili idi. Hətta bizdən təhsillənən gürcülər də istədilər ki, e, deməli onlardan biri 57-ci ildə dövlət dili güdrid elan etdilər. Ruslar tankları tökdülən, onların hamısı nəqdə qırdı, tələbə qırdıqda tökdülər Çorçayda. Yəni daha heç bir respubikada özbəklər bir neçə bundan qabaq öz özbəkdliyini dövlət deyə elan edirdi. Hətta müstəqillik əldə etdikdən sonra belə dövlət dili rus idi. Və yaxud da ondan sonraki dövrdə Şixalı Qurbanovun fəaliyyəti, Novruz bu bayramını milli bayram səviyyəsinə qaldırması bu gün ilaməli. Novruz bayramını geniş şəkildə bu bayramı qeyd edilir. Ondan qabaq 60-cı ildə də bu Şixalı Qurbanovun fəaliyyətin nəticəsində Noruz bar, yəni milli bayramlarımız özümüzə qaytarılmağa başladı. O vaxtı inqilabı bayramlardan başqa bir bayram yox idi. Sonrakı dövrlərdə tutrax ki, məsələn, Azərbaycan elmi akrediti Cənubi Azərbaycan ədəbiyyatı bölgəsinin yaradılması. Bunun özü Azərbaycan əslində baxsa müstəqilliyə doğru atdığı addımlardan biri bu idi. Və digə bu kimi addımlar. Bunlar müxtəlif dövlətdə atılsa da, Azərbaycan müstəqilliyi bir anın, bir dövrün kiçik bir hadisələrin nəticəsə meydana çıxmayıb. Elə 1918-dən başlayıb, sonradan ruslar tərəfindən boğulmağa, boğulmağa məruz qalmış. Amma müxtəlif dövrlərdə də baş qaldırılmış o e, müstəqillik fikirləri həm elmimizdə, həm mədəniyyətimizdə, həm ictimai həyatımızda, həm siyasətimizdə baş yarasına məcmu kimi gəlibdir və o müstəqillik aktının elan edilməsində başa çatıbdı. Və Azərbaycan SSR-idən iyyəcanın e, rəsmi qərarlarından biri idi ki, burada xalq hərəkəti öz fürsətinə görə o şəkil almışdır ki, 88-ci də Azərbaycan dünya beynəlxalq aləmdə ilin xalqı kimi, tik o 1 minitdən sonra ilin xalqı adını almışdı. Bütün dünya üzrə hətta bu minitlə dünya qəzetlərinin əksəriyyətinin 3 sətiri arasında səvdilmiş. Yəni o, əgər kimsə ilə düşünürsə, ki, o kanislotu axdı günüdü müstəqillik. Bu tamamilə yanlışdır və SSR-də, Rusiyada, Azərbaycan da ən çox aktiv yədirəm. Pribaltika respublikalarında bu ümumi milli hərəkət olmasaydı SSR heç dağılmayardı. Necə dağılmalı idi? Necə dağılacaq? Məsələn, tutaq ki, nə Yelçin o haq, proseslərə rəhbərlik eləyərdi. Nə Pribaltika respublikalarındakı o ciddi fəallıq oladı. Nə keçmiş e, sosialist respubikada Lev Valeyzanın qəvelin rəhbərliyi altında elə keçmiş sosialist respubikanın özündə də Cəmisi, Polşadan, Çexlovakiyadan siyasi fəallıq var idi. E, Heç Bolqaristanda elə bir proses yoxdu, amma Bolqaristan da e, sosialist məkanından çıxan müstəqil dövlət oldu. Yəni sistemin özünü dağından provokasiya edən amillər var idi. O amillərin biri də Azərbaycanda baş verən hadisələr Nəzərə ola bilər ki, Azərbaycanda bəs onda 20 -si yanvar hadisəsi nəyə görə baş verdi? Bu Azərbaycanda əgər milli azadlıq hərəkatı olmamışdısə, ruslar nəyə görə qoşun yeritmişdi? O hadisəni niyə Heydər Əliyev Milli Məclisdə Azərbaycanın müstəqilliyini boğmaq üçün rusların həyata keçirdiyi bir cinayət kimi qiymətləndirmişdi və s. və s. Və s. Yəni bütün bunlar hamımızı göstərir ki, Azərbaycanda çox ciddi bir milli müstəqillik hərəkatı olubdu. Biz 60-cı illə də Şəhriyarın şeirləri ilə böyümüşük, Səhəndin şeirləri ilə böyümüşük. Ananla bağlı, yazılan bütün şeirlər Azərbaycanın müstəqilliyinə, müstəqilliyinə aparan İsmail Şıxdın dəli körü və s. Bunların hamısı əslində baxsan Fərman Cərimoğlu'nun yazdığı əsərlər və ya Əzizə Cəfəzadənin yazdığı əsərlər. Bunlar hamısı müəyyən bir dövrdə həm bədii təfəkkürümüzdə Müstəqillik ideyalarının doğulmasına gətirib çıxardıramdı. Sordadan doğğrudan da siyasi təfəkkürümüzdən müstəqillik şüarı çevrildi və Bakıda ilk müstəqillik şüarı deyiləndən də ağa sonra rus qoşunları Bakıya yeridildi. Yəni bu bu qədər hadisəni dəmək, o hər il 20 -si yanvarda milyonlarla məhz şəhidləri ziyarət ediriksa, dövlət protokolundan sanınıbsa, onda sorğumuzdacı bu 20 -si yanvar nə məsələsidir? Niyə bu ruslar gəlib turaq kimi adamları yıqırdı? Nənə istəyir? Yəni bunlar hamısı o onların pozisiyasıdır. Bu bizim pozisiyam. Biz Milli Azadlıq hərəcatında iştirak eləmişik. Çox zaman ömrümün 30-40 ilini bu prosesə sərf eləmişəm. Həbsxanalardan keçmişik, nəvə müşkənlərdən keçmişik. Həyatımız riski olub. Çoxlu dostlarımızı itirmişik. Bu olmuyub xalq hərəkatıdır. Məqsədinə deyil, olmuyub xalq hərəkatı. İndi kim bu prosesdə iştirak eləmir bizə bunu özünə yadlaşdırır. Ancaq ağlıla da modur ki, bu də nəhəng hadisələri özünə doğmamaqlarsan, özünə çəkirsin. Özün də bu proyektdə bu vəbişdə iştirakçını ona verdiyi qiymətlə sübut edirsən ki, mən də tutaq ki, bir havazda burada olmamışam amma bu doğudan da bir müstəqil hərəkətə uzaqdan uzağa mənə də dəstək verir. Amma deyəndə ki, Azərbaycanda heç bir müstəqil hərəkət yox, SSR öz-özünə dağıb gülənləri SSr öz üzərində də dağıla bilər. Məsələn. Əgər onu kimsə dağıtmırsa, kimsə siçiyələrdi, öz üzərində dağıla bilər axı. Bütün dağılmalarda düzdür, daxili səbəblər var, amma xarici faktor olmasa daxili səbəbdən təbiiyyətə dağılma baş vermir.